Zərəsizləşdirilən şəxs polisləri qumbara ilə partlatmaq istəyib. Videosunu qədər izləməyi, kanalımıza abunə olmağı sizdən xahiş edirik. Fevralın 12-də Daxili İşlər Nazirliyinin Çebik Polis Alayının polis rejantları 1990-cı il təvəllüdlü Eldəniz Məmmədov və 1992-ci il təvəllüdlü Coşqun Məmmədlinin xidməti vəzifələrini icra edərkən kəsilmiş, dişilmiş bədən xəsarətləri alması barədə daxil olunmuş məlumat üzrə aparılmış ilkin araşdırma elməyindilər ki, Həmin gün saat 17-də radələrində tanışını dəyildikdən sonra bıçaqla özünə xəsarət edib, hadisə yerini tərk etmiş, 1994-cü il təvəllüdlü Babayev Aydin Talıxoğlunun yaşadığı ünvanə gedərək polis bölməsinə dəvət etmək istəyən polis əməkdaşlarına sonuncu müqavimət göstərməklə mətbəxdən götürdüyü bıçaqla hər iki polis əməkdaşına xəsarət edib. Hadisə yerindən qaçıb Bu barədə Baş Prokurorluq məlumat yayıb. Bildirilib ki, Aidın Babayevin tutulub istintaqa cəlb olunmasından ötürü fevralın 13-ündə saat 12-radələrində Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlığla Mübarizə İdarəsi və Səbail rayon polis dairəsinin əməkdaşlarının birgə keçirdikləri əməliyyat-axtarış tədbirlərinin nəticəsində Aidın Babayevin yeri müəyyən edilib. Sonuncu polis əməkdaşlarına özünü və polis əməkdaşlarını qanunsuz saxladığı əl qumbarası ilə partladacağını bildirməkdə silahlı müqavimət göstərməyə cəhd edərkən zərərsizləşdirilərək məhv edilib. Hadisə yerinə prokurorluq əməkdaşları tərəfindən baxış keçirilərkən Aydın Babayevin meydanının yanında Sonunje məxsus LamaKal 32 markalı tapanca və F1 markalı qumbara Əynində olmuş, Şortkin sağ cibində isə narkotika bənzər bir hüqumda maddə evin içərisində bir ədəd evin həyətində üç ədəd qilis aşkar edilərək cinayət prosessual qanunvericiliyin tələblərinə uyğun qablaşdırılaraq götürülüb. Həmçinin araşdırmalarla müəyyənilib ki, Səbail rayon polis idarəsində Cinayət məcəlləsinin 221.1-ci maddəsi ilə istintaq olunan cinayət işi üzrə Aydın Babayevə ittiham elan edilməsi üçün məharəsində axtarışı elan olunub. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə başlanılmış cinayət işinin istintaqının aparılması Baş Prokurorluğun istintaq qdərəsinə həvalə edilib. Hazırda istintaq tədbirləri davam etdirilir.